Artıq bir neçə aydır ki, İlham Əliyev israrla Azərbaycanı avtoritar liderlər klubuna doğru dartır. Əvvəllər Azərbaycan Avrasiya Birliyinin, yəni Rusiyanın başındakı o 5-6 ölkədən ibarət olan Avrasiya Birliyinin sammitlərinə qatılmazdı. İndi son aylarda hamısına demək olar ki, Azərbaycan qatılır. Şanxay Əməkdaşlıq Təşkilatının sammitlərində Azərbaycan çox aktiv şəkildə iştirak edir. BRICS-ə artıq daxil olmaqla bağlı müraciət edib və parlamentin spikeri də həmin o Putinin ətrafında toplanmış dırnaqarası parlament forumunda, yəni seçilməyənlərin forumunda iştirak edirdi. Və artıq Azərbaycan rəsmiləşdirdi bu mövqeyini ki, BRICS-ə də daxil olmaq istəyir. Bir neçə gün öncə Azərbaycan yenə də xalqın başının üzərindən, xalqın xəbəri olmadan Çinlə strateji tərəfdaşlığa cəlb olundu. Bunların hamısı onu göstərir ki, İlham Əliyev, belə deyək də, sözdən işə keçib. Azərbaycanı rəsmən Qərb dünyasından ayırır. Yəni o Azərbaycan ki, onun milli təhlükəsizlik konsepsiyasında İlham Əliyevin dövlət başçısı olduğu zamanda 2007-ci ildə yazılıb ki, Avroatlantik inteqrasiya Azərbaycanın strateji hədəfidir. Baxın, həmin Azərbaycanı indi İlham Əliyev israrla anti-qərb quruluşlarına inteqrasiya elətdirir. Həmin Azərbaycanı Avropa məkanından hər həftə, hər ay uzaqlaşdırıb Mərkəzi Asiya doğru yaxınlaşdırır. Avtoritar klubuna hər cür dəstək verir və çalışır ki, Azərbaycanın resursları ilə həmin bu avtoritarlar klubunu gücləndirmiş olsun. Ona görə də Azərbaycan xalqı bunun fərqində olmalıdır. Buna öz etirazını ifadə eləməlidir. Etirazı ifadə eləmək üçün ən müxtəlif formalar var, əziz həmvətənlər. Biz fərqində olmalıyıq ki, bizim tarixi irsimizə qarşı xəyanət edilir. Azərbaycan Xalq Cümhuriyyətini quranlar Azərbaycanı bütün Şərq və müsəlman aləminin ilk demokratik cümhuriyyəti kimi qurublar. Daha dünyada 5-6 avtoritar rejimin klubuna Azərbaycanı namizəd olmaqdan ötürü bu dövləti qurmayıb bizim qurucu babalarımız. O yoldan Azərbaycan saptırılır bir mənalı şəkildə. İndi Azərbaycan xalqının bütün imkanları, resursları avtoritar rejimlərin istifadəsinə verilir. Və İlham Əliyev tək başına Azərbaycanın taleyini müəyyənləşdirir. Mən deməli Azərbaycan adından Çinlə həmin o strateji tərəfdaşlıq sazişi imzalananda da bu barədə yazı yazmışdım. İlham Əliyev kiminlə məsləhətləşdi? İlham Əliyev heç olmasa o formal parlamentdə bu barədə müzakirə açdımı? Həmin heç olmasa formal olaraq guya hakim partiya elan elədiyi yapıda bir müzakirə açıldımı? Azərbaycanda kimdən soruşuldu ki, Çin mi sənin olsun strateji tərəfdaşın yoxsa Avropa İttifaqı, ABŞ? Ona görə də hesab edirəm ki, bir nəfərin iradəsi ilə Azərbaycan özünün olmalı olduğu yerdən qoparılır, öz təbii yerindən Cənubi Qafqaz bütövlükdə inteqrasiya eləməlidir Avropa İttifaqına, amma İlham Əliyev şəxsən Azərbaycanı o prosesdən qoparır. Baxın, dəfələrlə Qərbə irad tutaraq məktublarında yazıb, çıxışlarında deyib ki, Cənubi Qafqazda ayrıcı xəttlər olmasın. Guya ki, Qərb burada ayrıcı xəttlər çəkir. Yaxşı, Cənubi Qafqazda bizim iki qonşumuz Avropaya inteqrasiya xəttini seçib bir mənalı şəkildə. Siz bu Gürcüstanda baş verən müəyyən o tərəddüdləri çox da böyük nəzərdə tutmayın. Gürcü xalqının seçimi bir mənalıdır. Gürcüstan NATO sammitində də iştirak edirdi. Avropa İttifaqına da namizəd olaraq qalır. İndi orada hökumətlə bağlı cari problemlər də o problemlər ya elə ya belə həll olacaq. Gürcü xalqının seçimi bir mənalıdır. Gürcüstan Avropa İttifaqında olacaq. O istiqamətə gedir. Bizim gözümüzün qarşısında dünənə qədər Rusiyanın sateliti dediyimiz, forpostu adlandırdığımız Ermənistan da artıq bu yolu seçib. Deməli, bizim qonşularımız Avroatlantik məkana inteqrasiya olunub, nəyə nail olurlar? Demokratiyalarını inkişaf elətdirirlər. Avropada mövcud olan sosial müdafiə sistemindən polis sisteminə qədər, müstəqil və peşəkar məhkəmə sistemindən təhsilə, səhiyyəyə qədər, vergi mexanizmlərinə qədər, gömrük mexanizmlərinə qədər hər şeyi Avropaya uyğunlaşdırırlar və öz təbii sərvətləri olmayan ölkələrində iqtisadi firavanlıq yaradırlar. Müasir iqtisadiyyat qururlar. Xalqın rifahını inkişaf elətdirirlər. Bəs Azərbaycan hakimiyyəti nə edir? Azərbaycan hakimiyyəti
tarixlə formalaşmış bu Cənubi Qafqaz vahid siyasi məkanından zorla, xalqdan soruşmadan inzibati qaydada Azərbaycanı qoparır, aparır, bağlayır hara? Mərkəzi Asiyaya, Çinə, Rusiyaya, harada geridə qalmış avtoritar rejim varsa ora. Bunun hamısı Azərbaycan xalqının inkişafının qabağına almaq cəhdidir və Azərbaycan cəmiyyətinin buna etirazı ən müxtəlif formalarda ifadə olunmalıdır. Mən çox təəccüblənirəm ki, demək olar ki, Azərbaycan müxalifətinin, belə deyək, hələ də müqavimət göstərən və bütün məsələlərdə xalqın mövqeyini müdafiə edən kəsimindən başqa toplumun içindən heç bir ciddi etiraz gəlmir bütün bu proseslərə. Bilirsiniz, mən başa düşürəm ki, əlbəttə ki, 300 nəfərdən artıq siyasi məhbus olan ölkədə hökumətin hansı addımlarına etiraz eləmək çətindir. Amma müxalif mövqe nümayiş etdirmədən də vətəndaş olaraq, heç olmasa bu qədər Azərbaycanın taliyinə, perspektivlərinə zərbə vuran siyasətə etiraz eləmək olar. O cümlədən özünü ziyalı adlandıran, özünü vətəndaş fəalı adlandıran insanlar da elə özlərinə aparmamalıdır ki, güya heç nə baş vermir. Azərbaycan öz tarixi seçimindən qoparılır. Əlbəttə ki, bu proses belə deyək, uzun müddətli nəticələr verə bilməyəcək. Niyə görə verə bilməyəcək? Çünki ilk növbədə birinci ona görə ki, İlham Əliyevin də ümid yeri kimi baxdığı həmin o avtoritarlar klubu öz məqsədindən ayrı ola bilməyəcək. Onlar keçmişdir. Onlar tarixlə mübarizə aparırlar. Tarixin necə deyərlər, o əyləcini geriyə çəkmək istəyirlər. Tarixin təşərlərini geriyə fırlatmaq istəyirlər. Bu mümkün olan şey deyil. Bu avtoritarların sırası ildən ilə seyrələ-seyrələ gedəcək. Sonuncuya qədər. Artıq onların dünyaya verə biləcəyi heç bir şey yoxdur. Gəlin biz özümüz də qısaca bir müqayisə aparaq. Yaxşı, bir tərəfdən həmin o Avropa İttifaqı bizim milli təhlükəsizlik konsepsiyasında yazdığımız Avropa İttifaqına inteqrasiya var. Avroatlantik məkana inteqrasiya var. O biri tərəfdə də bu avtoritar Rusiya, Çin ittifaqı və onların ətrafında olan avtoritar rejimlər var. Onların hansı daha mütərəqqi idarə etmə təklif edir? Biz Rusiyadan, Çindən nəyi əks eləyəcəyik? Tək partiyalı sistemi, seçki saxtakarlığını, onlarsız da bilirik də. Azərbaycan hakimiyyəti özü kimə desə seminar keçər. Adamları necə şərləyib həbs eləmək lazımdır, necə tək partiyalı sistem qurmaq lazımdır, seçkiləri necə saxtalaşdırmaq lazımdır. Deməli ki, burada həmin o Çinin, Rusiyanın avtoritar, totalitar idarə etməsindən nəsə öyrənmək Azərbaycana lazım deyil və o öyrəniləcəksə, çox belə deyə, yazıq olacaq bizə. Görün, indi hələ bundan sonra Azərbaycan xalqına nələr vəd edirlər bunlar. Orada təbliğ olunan dəyərlərə baxın. Və qərbdə təbliğ olunan dəyərlərə baxın. Baxın, hər şey tək adamın iradəsinə tabi etdirilir həmin bu avtoritarlar klubunda. Hər şey. Nə parlament seçkiləri var, nə prezident seçkiləri var. Ümumiyyətlə, xalqın seçim imkanı yox. Güc strukturları var, dəyənək var, birinci şəxs var. Hə, uzaqbaşı Çində, məsələn, politbüro var. Biraz Rusiyadan daha, belə deyək, nisbətən güya kollegialdır. Amma biz onu da bilirik də, Sovet İttifaqından o kollegial sistemin, dırnaqarası kollegiallığının da nəticələrini. İndi bizim, özümüz üçün biz düşünməliyik. İnsanların əl qolunu açan təşəbbüs azadlığı, rəqabət imkanı, söz azadlığı, media azadlığı, seçki azadlığı verən sistemdə biz yaşamaq istəyirik. İnsana xidmət eləyən. Hökumətlərin, parlamentlərin vaxtaşırı dəyişdirilə bildiyi sistemdə biz yaşamaq istəyirik. Yoxsa deməli, mövcud olan tək adam hakimiyyətini bir az da vintlərini sıxıb tam plastik avtoritar, totalitar sistemə keçmək istəyirik. Bu qədər böyük fərqi necə hiss eləmək olar? Və bu məsələnin, belə deyək, mənəvi tərəfidir. Amma pragmatik tərəfinə də baxmaq lazımdır. Həmin bu İlham Əliyevin üst tutduğu bu avtoritarlar klubu qərbə qarşı rasional alternativ ola bilməz. Qüvvələr nisbəti çox fərqlidir. Əziz əmətənlər, bunu bilmək lazımdır. Konkret olaraq, o birlikdəki dövlətlərin mütləq əksəriyyəti bunu bildiyinə görə qərblə hərbi qarşıdurmaya getmir. Baxın, orada o düşərgədə olan dövlətlərin arasında, məsələn, bəzilərin biraz əvvəl danışdıq ki, məsələn, Hindistan ümumiyyətlə başqa mövqədədir, Cənubi Afrika tamam başqa mövqədədir, Braziliya tamam başqa mövqədədir. Hətta, məsələn, İranı orada sayırlar, İranda indi bu seçkilər nə qədər böyük dəyişikliklər vəd edir orada. Yəni, o birlikdəkilərin içində, hətta Çin də qərblə hərbi qarşıdurmadan yayınmaq istəyir. Söhbət Rusiyadan gedir. Və Rusiya ilə, deməli, siz müqayisə edin NATO-nun imkanlarını. Baxın, əziz həmvətənlər. İqtisadi baxımdan
NATO üzvü olan 32 dövlətin ümumi daxili məhsulu Rusiyanın ümumi daxili məhsulundan 30 dəfə artıqdır. Təsəvvür edirsiniz, 30 dəfə. NATO üzvü olan ölkələrin müdafiə xərcləri, hələ indi bu müdafiə xərclərini Rusiya 2 dəfə artırandan sonra, indi rekord həddə gətirib çıxardıblar da, 109 manat rublin kursundan asılı olaraq 111 milyard dollar kimi müdafiə xərcləri var, hansı ki bu müharibəyə görə artırılıb və Rusiyanın faktiki ümumi daxili məhsulunun 6%-nə qədərdir. Yəni bu adi qaydada olan məsələ deyil də. Amma hətta bu gün bu müharibə vəziyyətində Rusiyanın müdafiə xərclərinin 8 misli qədərdir NATO-nun müdafiə xərcləri. Yəni siz təsəvvür edin, 8-in 1-ə nisbətində, iqtisadiyyatda 30-un 1-ə nisbətində və texnoloji baxımdan da. Baxın, indi Rusiyanı belə deyək, pərişan eləyən, orada panika yaradan hansı silahlardır? NATO-nun 30 il bundan qabaq istehsal elədiyi və silahlanmadan çıxardığı silahlardır. Bəli, həmin o F-16-ları Hollandiyada, Danimarkada, başqa ölkələrdə silahlanmadan çıxardıb verirlər onu Ukraynaya. Başa düşürsünüz, bu nə deməkdir? Onu artıq bəyənmirlər. F-35-ə keçirlər, onu çıxardıb verirlər ora. O cümlədən hətta Patriotları, 30 il bundan qabaq istehsal olunmuş Patriotları, biraz bundan əvvəl biz danışmışdıq. İsrail 8 batareya Patriotdan niyə imtina edir ki? Yür, indi mənim artıq ondan çox üst səviyyədə hava hücumundan müdafiə sistemim var. 30 il bundan qabaq ki, Patriotları mən verə bilərəm. Amma baxın, NATO-nun, Qərbin 30 il bundan qabaq istehsal olunmuş Atakamsları, HIMARS-ları, F-16-ları, Patriotları nələr göstərir və Rusiya bu gün 21-ci əsrin 24-cü ilində ona qarşı heç nə qoya bilmir. İndi siz təsəvvür edin ki, NATO, ABŞ indiki müasir silahlarını ortaya çıxarsalar nə vəziyyət yarana bilər? Ona görə də hesab edirəm ki, qüvvələr nisbəti baxımından da Azərbaycan hakimiyyəti anlamalıdır ki, onun üz tutduğu tərəf məğlubiyyətə məhkum tərəfdir, zəif tərəfdir. Baxın, indi Rusiyada bir şok yaşanır. Çünki NATO sammitində çox ciddi qərarlar elan olundu. O cümlədən onun biri də budur ki, 2-3 min kilometr dəqiqliklə vuran Tomahawk raketləri, uzaq məsafəli raketlər Almaniyada yerləşdiriləcək. Üstəlik, deməli, Almaniya, Fransa, İtaliya, Polşa birlikdə uzaq mənzilli öz raketlərini istehsal edəcəklər. Yəni artıq Avropada uzaq mənzilli raketlər yerləşdirilir ki, onun qarşısına Rusiya tərəfindən heç nə qoyula bilmir. Yəni hərbi baxımdan da onu vurğulamaq istəyirəm ki, qüvvələr nisbəti bir mənalı şəkildə NATO-nun xeyrinədir. Dəyərlər baxımından, insanlıq baxımından o tərəfdə insanlığa xidmət var, şəxsiyyətə hörmət var. İnsan hüquq və azadlıqlarına hörmət var, yeri gəlmişən həm də buna görə bizim qardaş Türkiyə də oradadır. Deməli, o birlikdə həm də bizim qardaşlarımız var. Baxın, bu Türk birliyini əlində bayraq eləyib, Azərbaycan xalqına divan tutanların maskası burada da düşür. Harada qaldı bəs sizin Türk birliyiniz? Deməli, bizim qardaşlarımız NATO-da, amma Azərbaycan hakimiyyəti öz şəxsi maraqlarına görə tək adam hakimiyyətini qoruyub saxlamaqdan ötürü avtoritarlar klubunu gücləndirməklə məşğul olur. Ona görə də hesab edirəm ki, bu siyasətin heç bir perspektivi yoxdur. Azərbaycan xalqına yalnız problem gətirə bilər. Azərbaycan hakimiyyətinin indi atdığı bu addımların hamısı Azərbaycanın milli maraqlarına ziddir və Azərbaycandakı bütün belə deyək, vətəndaşlıq mövqeyi olan insanlar tərəfindən, təkcə müxalifət yox, vətəndaşlıq mövqeyi olan, bu ölkənin sabahına biganə olmayan, istənilən şəxs tərəfindən bu siyasi kurs rədd edilməlidir.